Energetika naziri Pərviz Şahbazov çıxış etdi. Azərbaycan Respublikasının prezidenti Zat Aliləri cənab İlham Əliyev, İran İslam Respublikasının prezidenti Zat Aliləri cənab Seyid İbrahim Rəisi, hörmətli mərasim iştirakçıları, xanımlar və cənablar, sizə ölkələrimiz arasında əməkdaşlığın inkişafında yeni bir mərhələnin başlanğıcı olan Xudafərin hidroqovşağının istismara verilməsi və Qız Qalası hidroqovşağının açılışı mərasimində böyük məmnuniyyətlə salamlayıram. Dövlət rəhbərlərimizin uzaq görən siyasətinin, dəqiq hesablanmış strateji yanaşmalarının nəticəsidir ki, bugün biz Araz çayının su və energetika ehtiyatlarının birgə istifadəsini nəzərdə tutan hidroqovşaqların istismara verilməsinin şahidiyik. Yaxın gələcəkdə isə birgə səylərimizlə su elektrik stansiyalarının açılışına da nail olacağıq. Ölkələrimiz arasında mehriban qonşuluq, qardaşlıq və dostluq münasibətlərinin inkişafını təmin edən siyasətin töhfəsi olaraq, uzun illərdir fəaliyyət göstərən Araz, Milmuğan su anbarları və Araz su elektrik stansiyasından sonra Araz çayı üzərində Xudafərin və Qız Qalası hidroqovşaqları və su elektrik stansiyaları layihəsinin həyata keçirilməsi göstərir ki, Azərbaycan və İran öz aralarındakı sərhədi davamlı şəkildə səmərəli əməkdaşlıq imkanlarına uğurla çevirən ölkələrdir. Su tutumu 1,6 milyard kubmetr olan Xudafərin və 56,75 milyon kubmetr su tutumuna malik Qız Qalası hidroqovşaqları həmçinin hər bir tərəf üçün ümumi qoyuluş gücü 140 megavat olan Xudafərin və Qız Qalası su elektrik stansiyaları paritet əsasda ölkələrimizin maraqlarına xidmət etməklə Azərbaycan-İran təcrübəsində transsərhəd sulardan istifadənin örnəkləri olacaq. Bu layihə təkcə Azərbaycana mövcud 252 min hektar torpaq sahəsi üzrə suvarmanın yaxşılaşdırılması və 12 min hektar yeni əkin sahələrinin suvarılması, illik 358 milyon kilovat saat elektrik enerjisi istehsalı, 80 milyon kubmetr qaza qənaət imkanı yaradacaq. Xudafərin və Qız Qalası hidroqovşaqları və su elektrik stansiyaları layihəsi üzrə 2016-cı ildə imzalanmış müvafiq hökumətlərarası sazişə əsasən yaradılmış birgə texniki komissiya layihələrin icrası prosesindən irəli gələn məsələlərin müzakirəsi, razılaşdırılması və həllinə töhfə verir. Fürsətdən istifadə edərək, mən İran İslam Respublikasının Energetika Naziri cənab Əli Əkbər Mehrabiyana səmərəli və konstruktiv əməkdaşlığa görə təşəkkürümü bildirmək istərdim. Xudafərin və Qız Qalası, Şərqi Zəngəzurun yaşıl enerji zonası kimi inkişafının mühüm elementlərindən olmaqla bərabər, regional əməkdaşlıq əlaqələrinə də təkan verəcəkdir. Stansiyaların qoşulacağı Cəbrayıl enerji qovşağı ölkəmizin Şərqi Zəngəzur və Naxçıvan bölgələri arasında yeni enerji bağlantısına xidmət edəcəkdir. Bu layihələr eyni zamanda yaşıl enerji sahəsində ölkələrimiz arasında əməkdaşlığın daha da genişləndirilməsi üçün yeni perspektivlər vəd edir. Göründüyü kimi, Xudafərin və Qız Qalası ölkələrimiz üçün ekoloji, enerji, iqtisadi əhəmiyyət daşıyan infrastruktur layihələri olmaqla bərabər, bölgədə inkişafa, təhlükəsizliyə, dostluğa xidmət edən uzun müddətli əməkdaşlıq körpüsüdür. İnanırıq ki, biz irəlidə daha çox körpülər inşa edəcəyik. Sonda bir daha birgə layihələrimizin ölkələrimiz üçün xeyirli olmasını diləyirəm. Diqqətiniz üçün təşəkkür edirəm. İranın energetika naziri Əli Əkbər Mehrabiyan da çıxış etdi.
Bismillahirrahmanirrahim. Allahın adıyla. Miladı Ağa Ali ibn Musa Rıza İmam Rıza ro ve millet şerif İran ve İmam Rıza aleyhisselamın doğum gününü kardeş Azerbaycan halkına tebrik ederim. Değerli konaklara selamlıyorum. Mahi salih 1403 Hicri Şemsi. Bugün 1403 ilin 15 ayının 19'unda 19 May tarihidir. Cenab-ı Ağay Doktor Reisi ve biz bugün İran İslam Respublikası'nın Prezidenti Cenab-ı İbrahim Reisi ve aynı zamanda Azerbaycan Respublikası'nın Prezidenti Cenab-ı İlham Aliyev'in ev sahipliğiyle bu tedbirde iştirak ederek eminlikle bildirebilirim ki iki ülke arasındaki alakalarda bugün tarihi bir andı. Ve ihdas şebekahay abiyari ve saht nirugahay bergabi der dahil temin nemude. İran dünyada bentler yaratmakta ve aynı zamanda hidrokovşakları yaratmasında çok önemli ülkelerden biri sayılır. Saht ve behreberdari 200 sadde buzurg mahsani bude ki biş az 90 derset anha ba'd az piruziye şükuhmand inqilab İslami bu ve İran'da bu tarih ərzində inqilab İslam inqilabından sonra 200'e yaxın bəndlər və hidroqovşaqlar tikilmişdi və bunlar da hamısı bizim tarixi göstərir. Müştərək beynə 4 keşvər Aras çayı 4 ölkə arasında olan Aras çayı hansı ki 4 ölkə arasında yerləşir və hər zaman bu bölgədə, bu regionda yaşayan milliyyətlər arasında hər zaman çox diqqət cəlb edib və hər zaman önəm kəsb edib. Və in rudxane amil tövsəy zirsaxtay iqtisadi, ictimai və fərhəngi və bu çay hər zaman iqtisadi, mədəni və tarixi cəhətdən önəm daşıyır və eyni zamanda iqtisadi infrastrukturlarının da inkişaflarına səbəb olmuşdur. Və eyni zamanda sərhədyanı şəxslər, sərhədyanı yaşayan şəxslərin də vətəndaşların da iqtisadi cəhətdən həyatlarının daha yaxşılaşmasına səbəb olmuşdur. Və Cumhuriyyə Azərbaycan fürsəti bəray əfsayiş müravidat və 50 il ərzində bu sədin, bu bəndin suyundan istifadə etmək, eyni zamanda bu fürsətlə Araz çayının yaratdığı imkanlardan istifadə etmək üçün hər zaman əməkdaşlıqlar olmuşdur. Bildiyiniz kimi Araz çayının üstündə 12 kilometrlikdə yerləşən və eyni zamanda bildiyimiz kimi sellərin qarşısının alınması bu çayda və eyni zamanda bu bölgədə hidroqovşaqların yaranması, elektrikdən istifadə olunması üçün istifadə olunur. Və 42 kilometrlik bir ərazidə bu istifadə olunur və bunlardan bunun enerjisindən, suyundan suvarmada istifadə olunacaqdır. Qabiliyyət tənzim salana 2 milyard metr mükəv abra bəray məsarif dü keşvər və mühit zist dərək. Və illik 2 milyard həcmində bundan istifadə olunacaqdır və bunun da hündürlüyü də bildirdiyimiz kimi 150 metr və eyni zamanda 64 metr təşkil edir. Mütəvatirən dər məntəqə rox midəhət. Təəssüflər olsun ki, iqlim və ətraf mühit baxımından çətinliklər nəticəsində bəzi qurulmalar, quraqlıqlar yaranır və ona görə də bu torpaqdan energetikalardan və eyni zamanda sahib olduğumuz enerjilərdən istifadə önəmi daha da kəskin artır. Və təbii ki, bunun nəticəsində bizə lazımdır ki, ənənəvi əkinçilik üsullarından daha müasir və modern üsullara keçək. Gigawatt saat enerji salane təvəssüt 2 vahid nirugahi. Və burada 2 dənə elektrik stansiyaları sahəsində onların nəticəsində 540 megavat enerji istifadə olunacaqdır, yaradılacaqdır. Və şəbəkəhay abiyari və zəhkəşi muhaqqaq migərdəd. İn proje təcrübəyi is kəm nəzir. Bu layihə çox su diplomatiyası sayəsində bu layihə çox bənzərsiz bir layihədir. Və təamulat abi bə keşvərhay həmcəvar və bu layihəsində səbəb olacaqdır ki, Azərbaycan və İranla əlavə olaraq digər qonşu ölkələrlə də biz bu sahədə su sahəsində əməkdaşlığımızı gəncləndirək. Və tövsəyə paydar in rudxana irtiqa dəhən.
بدون شک کشورهای بالادست و پایین دست حوزه آبریز عرس نیازمند تعامل بیشتر و طبیعی که عرس چاینان üst hissesinde yerleşen ülkeler ve aynı zamanda عرس çayının alt seviyesinde yerleşen ülkeler su sahasında sudan elde olunan enerjiler sahasında emektaşlığı daha da artırmalıdırlar. دارای معاهدات و تفاهم‌نامه‌های متعددی است و بو ساحده ده طبیعی که شمال جنوب شرق غرب arasında memorandumlar imzalanır ki hansı ki uzun bir tarihe sahiptirler. حاصل دسترنج و زحمات خیلی عظیمی از کارگران، مهندسین و مدیران bizim bugün danıştığımız tabii ki bu bend ve aynı zamanda su elektrik stansiyası tabii ki bunlar hamısı bizim işçilerin ve mühendislerin zahmetleri neticesindedir ve çok isterdim ki İran su şirketinin ve aynı zamanda İran'ın Azerbaycan'ın su sahasında işleyen ve diğer muvafık şirketlerin işçilerine hem kararına biz teşekkürümüzü bildirerek ki bu sahada çok zahmet çekipler çok faaliyet gösteripler. و نیز سازندگان و تأمین کنندگان و این زمانده بو لایحه‌نی سرمایه‌چیلری و این زمانده پودراسچیلارینا دا بیز تشکر اتمک ایستیریم به امید موفقیت و طبیعی که ایکی اولکه‌نین اوغورلاری و یوکسلیشلرینین اومیدیله سورا دولتیمیزین باشچیسی مراسیمده چیخیش اتدی حورمتلی جاناب پرزیدنت عزیز دوستلار Bugün çok elamettar bir gündür. Qız Qalası hidro qovşağının açılışı ve Xudafərin hidro qovşağının istismara verilmesi hesab edirəm ki tarixi hadisədir. İlk növbədə bu nəhəng obyektin inşasında iştirak etmiş bütün İran mütəxəssislərinə, fəhlələrinə, dostlarımıza Təşəkkürümü bildirmək istəyirəm. Burada da qeyd olundu ki, İranın bu layihələri ərsiyə gətirmək üçün geniş imkanları var, böyük təcrübəsi var. Və bugün biz əyani şəkildə gördük ki, bu layihə doğrudan da böyük bilik, səriştə və təcrübə tələb edirdi. Və bugün keçirilən mərasim dostluğumuzun Növbəti dəfə təzahürüdür. Bugün İran-Azərbaycan dostluğunun nə qədər möhkəm olmasını bütün dünya görür. Bu dostluğun dərin kökləri var, dərin tarixi var. Əsrlər boyu İran və Azərbaycan xalqları bir yerdə yaşayıb yaratmışlar və bugün Bu möhkəm zəmin üzərində qurulan dövlətlər arası münasibətlər hesab edirəm ki, ən yüksək səviyyə qalxıb. Bugünkü mərasimin tarixi əhəmiyyəti o cümlədən ondadır ki, ilk dəfə olaraq İran və Azərbaycan prezidentləri sərhəddə görüşür və bu bir də onu göstərir ki, bu sərhəd dostluq sərhədidir, qardaşlıq sərhədidir. Qədim tarixdən gələn qarşılıqlı hörmət, anlaşma, dəstək hissləri bugün həm bu nəhəng layihədə özünü göstərir, eyni zamanda aparılan danışıqlar, əldə edilmiş razılaşmalar və gələcək planlarımızda özünü göstərəcək. Bugün biz hörmətli Prezident rəisi ilə bir çox məsələləri geniş müzakirə etdik və bir daha Əmin olduq ki, bizim fikrimiz üst-üstə düşür, istər beynəlxalq məsələləri ilə əlaqədar, istər regional təhlükəsizlik məsələləri ilə bağlı və bu çox önəmli bir amildir. Bölgənin sabitliyi üçün gələcək təhlükəsizlik tədbirlərinin gücləndirilməsi üçün İran-Azərbaycan dostluğu, qardaşlığı önəmli faktordur. Biz bütün beynəlxalq təşkilatlarda, üzv olduğumuz təşkilatlarda bir-birimizi dəstəkləyirik və bundan sonra da bu dəstəyi göstərəcəyik. Qoşulmama hərəkatı, İslam əməkdaşlıq təşkilatı, EKO, BMT və bir-birimizə dəstək verməklə
eyni zamanda öz siyasətimizi, öz niyyətimizi ifadə edirik. Bizi birləşdirən layihələrin arasında təbii ki, nəqliyyat layihələri xüsusi rol oynayır və bugün nəinki ölkələrimiz üçün daha böyük, coğrafiya üçün böyük əhmiyyət daşıyan şimal-canub nəqliyyat dəhlizinin yaradılması ilə əlaqədar birgə səylər göstərilib. Bugünə qədər göstərilən səylər artıq real layihələrə çevrilib. Bundan sonra həm İran ərazisində, həm Azərbaycan ərazisində müasir dəmir yolu infrastrukturunun yaradılması və modernləşdirilməsi Şimal-Canub nəqliyyat dəhlizini dünyanın ən önəmli nəqliyyat damarına çevirəcəkdir. Və hər iki ölkə burada öz səylərini birləşdirib. Onu bildirməliyəm ki, Şimal-Canub nəqliyyat dəhlizi üzrə keçən il yük daşımaların həcmi 50%-dən çox artıb, bu ilin 3 ayında da artıb. Bütövlükdə isə İranla Azərbaycan arasındakı yük daşımaların artımı 50%-dən çoxdur. Və bu hələ başlanğıcdır. Dəmir yolu tam istismara veriləndən sonra bu rəqəmlər daha da artacaq. Bugün eyni zamanda Ağbənd istiqamətində yeni avtomobil körpüsü tikilir. Və bu körpü tikiləndən sonra bu da Şimal-Canub nəqliyyat dəhlizinin bir hissəsi olacaq və bu körpü təkcə Azərbaycanın əsas hissəsini, onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikası ilə birləşdirən körpü deyil, bu beynəlxalq nəqliyyat dəhlizinin bir parçasıdır. Qeyd etdiyim kimi həm Şimal-Canub, eyni zamanda Şərq-Qərb nəqliyyat dəhlizinin bir hissəsi olacaq. Azərbaycanın azad edilmiş torpaqlarında bugün çox geniş miqyaslı nəqliyyat layihələri həyata keçirilir. Avtomobil yolları, hava limanları, dəmir yolu Ağbəndə qədər çəkilir və yaxın gələcəkdə istismara veriləcək və beləliklə biz birgə səylərlə həm ölkələrimizin gələcək inkişafını, eyni zamanda bir çox ölkələrin nəqliyyat təhlükəsizliyini təmin edəcəyik. Bizim energetika sahəsində çox böyük planlarımız var. Burada artıq qeyd olundu. Burada 280 megavat gücündə iki su elektrik stansiyasının inşası nəzərdə tutulur. Enerji güclərinin də bərabər bölünməsi hər iki ölkəyə əlavə fayda verəcəkdir. Bildirməliyəm ki, azad edilmiş Qarabağ və Şərqi Zəngəzur bölgələri, eləcə də Naxçıvan bölgəsi Azərbaycanda yaşıl enerji zonaları elan edilib. Bu bölgələr bizim ərazimizin təxminən 25%-ni təşkil edir və bütün bu bölgələrdə yaşıl enerji mənbələrinin yaradılması bütün bölgə üçün fayda verəcək. İşğaldan azad edilmiş torpaqlarda son 3 il ərzində 270 megavat gücündə su elektrik stansiyaları inşa edilib və bu stansiyaların istehsal gücünü 500 megavata çatdırmaq üçün konkret proqramımız var. Yaxın 2-3 il ərzində bu həll olunacaq. Nəzərə alsaq ki, İranla Azərbaycan arasında elektrik xətlərinin müasirləşməsi artıq həll olunub və qarşılıqlı təchizat məsələləri də həll olunub. Bu, ölkələrimiz üçün və digər ölkələr üçün də fayda gətirəcək layihələr olacaqdır. Bizim digər sahələrdə əməkdaşlığımız da həm ölkələrimizi gücləndirir, eyni zamanda regional əməkdaşlığa da fayda verir. Ticarət dövriyyəsinin artırılması, yeni birgə müəssisələrin yaradılması, bütün bunlar göz qabağındadır. Təbii ki, bütün planları həyata keçirmək üçün gələcəkdə də yaşadığımız bölgədə sülh, əmin-amanlıq
sabitlik olmalıdır. Əfsuslar olsun ki, uzun illər burada vəziyyət tam başqa istiqamətdə cərəyan etmişdir. Bildiyiniz kimi 30 ilə yaxın Azərbaycanın beynəlxalq birlik tərəfindən tanınmış əraziləri Ermənistanın işğalı altındaydı. Bax, burada bu yaxınlıqda yerləşən ərazilər işğal altındaydı. Torpaqlarımızın təxminən 20% zəbt edilmişdi. Oradan Azərbaycan əhalisi çıxarılmışdır. Bizə qarşı etnik təmizləmə siyasəti aparılmışdır. 1 milyon azərbaycanlı evsiz, eşiksiz qalmışdır. Və uzun illər bu məsələlə məşğul olan ATƏT-in Minsk qrupu və onun həmsədrləri məsələni həll etmək üçün yox, məsələni dondurmaq üçün çalışırlar. Və 28 il ərzində fəaliyyət göstərən, əslində fəaliyyətsiz olan Minsk qrupunun tamamilə ləğv edilməsi Azərbaycanın haqlı tələbidir. Onlar 28 il ərzində məsələni həll etməyə yox, yenə də deyirəm, dondurulmağa səylər göstərmişlər. Azərbaycan Ermənistanla olan məsələni, öz ərazi bütövlüyünün bərpasını hərbi siyasi yollarla beynəlxalq hüquq çərçivəsində, beynəlxalq humanitar hüquq çərçivəsində həll edib. 2020-ci ildə və 2023-cü ildə öz dövlət suverenliyini tam bərpa edib. İndi isə Ermənistanla Azərbaycan arasında sərhədlərin müəyyən edilməsi prosesi gedir və bu prosesin ilkin müsbət nəticələrini biz görürük və sərhədimizin şimal hissəsində artıq delimitasiya və demarkasiya başlanmışdır və bu hesab edirəm ki, ümid verici hadisədir. Çünki bu ümid verir ki, nəhayət uzun fasilədən sonra Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalana bilər. İranın bu məsələyə dair dəstəyini biz alqışlayırıq və bugün hörmətli Prezident rəisi ilə söhbət əsnasında bir daha gördüm ki, İran bölgədə sülhün, sabitliyin, təhlükəsizliyin təmin edilməsi istiqamətində çox önəmli və dəyərli səylər göstərir. Bölgənin inkişafı bölgədə yaşayan ölkələrin və xalqların iradəsi ilə təmin edilməlidir. Qeyri-regional ölkələrin bizim işlərimizə müdaxilə etməsi qəbul edilməzdir. Biz Azərbaycan olaraq bütün ölkələrlə qarşılıqlı hörmət, bir-birinin içində qarışmamaq və qarşılıqlı mənfəət əsasında əlaqələri qururuq və bundan sonra da quracağıq. Əgər kimsə buradan minlərlə kilometr uzaqlıqda yaşayan ölkələrin rəhbərləri bu bölgədə hər hansı bir nəticə əldə etmək istəyirlərsə, bizimlə danışsınlar. Yersiz və lazımsız müdaxilə bugünə qədər heç bir səmərə verməyib və verməyəcək və Ermənistan hesab edirəm ki, səhv addım atmamalıdır. Regional məsələlər regional ölkələrin bilavasitə iştirakı ilə və iradəsi ilə həll olunmalıdır. Ermənistan uzun illər ərzində buradan uzaqlarda yerləşən ölkələrin himayəsinə, dəstəyinə bel bağlamışdır. Nəticə nə oldu? Nəticə onlar üçün o qədər də ürəkacan olmamışdır. Yəni, növbəti səhv buraxmasın. Bölgədə yaşayan xalqlar burada tarixən yaşayıb. Bölgə dövlətləri güclü dövlətlərdir, müstəqil siyasət aparan dövlətlərdir. Heç bir kənar qüvvə bu dövlətlərin iradəsinə bugünə qədər təsir etmir və etməyəcək və ümid edirəm ki, Ermənistan düzgün siyasət apararaq regional əməkdaşlığa
ziyan yox, tövbə verəcəkdir. İran-Azərbaycan əlaqələrinin gələcək inkişafı da çox müsbətdir. Mən hörmətli prezident rəisini bugün, bu il Azərbaycanda keçiriləcək iqlim konferansına dəvət etmişəm. Hörmətli prezident rəisi məni İrana dəvət edib, bu dəvətə görə təşəkkürümü bildirirəm. Əminəm ki, bizim bundan sonra da görüşlərimiz çox olacaq. Son illər biz artıq 5-ci dəfədir ki, görüşürük, amma ilk dəfə sərhəddə. Bundan sonra da bu görüşlər olacaq. Bu görüşlərin həm mahiyyət üzrə çox böyük əhəmiyyəti var, həm də xalqlarımıza, bölgəyə və dünyaya ciddi mesajdır. İran-Azərbaycan birliyi, dostluğu sarsılmazdır. Heç kim bizim aramıza girə bilməz. Bu səylər əbəsdir və biz bugünkü mərasimlə bunu bir daha sübut edirik. Bir daha, əziz dostlar, bu gözəl hadisə münasibəti ilə bu nəhəng qurğuların açılışı və istismara verilməsi münasibəti ilə sizi təbrik edirəm. İran və Azərbaycan xalqlarına daim rifah və tərəqqi arzulayıram. Sağ olun. Daha sonra İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisi çıxış etdi. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin və sallallahu ala seyyidina. Allahın adı ilə yerləri və aləmi yaradan Allah'a şükür olsun. Ərzə təbrik və təhniyyət dərəm bə münasibəti vəladəti və sadəti Hazreti İmam Rıza əleyhissalamın mövludu münasibəti ilə sizi təbrik edirəm. Ərzə ehtiram dərəm bə mərdum əziz Əziz İran və Azərbaycan xalqlarına salamlarımı çatdırıram və hörmətimi bildirirəm. Ümid edirəm ki, İmam Rızanın mərhəmətindən və lütfündən yararlanarıq. Çox mübarək bir gündür, çox bərəkətli günlərdir. Xudafərin və Qız Qalası bəndlərinin açılış mərasimidir. Çox önəmli və çox mübarək gündür. Azərbaycanda və İranda yaşayan əziz və dəyərli xalqlarımız üçün bu çox yadda qalan və tarixi bir gündür. Xüsusilə də Şərqi Azərbaycan əyalətində, Ərdəbildə, Təbrizdə və sərhədyanı bölgələrdə yaşayan xalqlarımız üçün. Ümid edirəm ki, vətəndaşlarımız bu layihədən yararlanacaqlar. Araz çayı hər zaman İran və Azərbaycan arasında, xalqlarımız arasında bir bağ olmuşdu. Azərbaycan və Ərdəbil və in peyvənd Xüsusilə də Şərqi Azərbaycan əyaləti, Azərbaycan və Ərdəbil arasında hər zaman bir bağ olmuşdu. Bu bağ 50 il əvvəl iki ölkə və iki xalq arasındakı əməkdaşlığın nəticəsində yaranmışdı və bugünə qədər də davam edir. 2 milyard kubmetrə yaxın su tutumu olan Xudafərin bəndi fəaliyyətə başlayır və bundan hamımız yararlanacaq. Eyni zamanda vətəndaşlar üçün 40 mindən çox iş yeri yaradılır. Həmçinin əkin sahələri üçün və içməli su mənbəyidir. Bu, təbii ki, bölgədəki inkişafın bir simvoludur. Bu layihə eyni zamanda regionda iki ölkənin siyasi və əməkdaşlıq iradəsinin göstəricisidir. Bu layihə çox böyük önəm kəsb edir və təbii ki, iki ölkənin xalqları arasında çox böyük ümid, eyni zamanda düşmənlər üçünsə qısqanclıq yaradır. Biz təbii ki, qardaş, qonşu və dost ölkələrik. Xüsusilə
Ali dini rəhbərin bildirdiyi kimi, İranın Azərbaycanla olan əlaqəsi qonşuluq əlaqəsindən daha üstündür. Bu, qohumluq əlaqəsidir. Bu əlaqə və bağ çox möhkəm, çox dərin bir bağdır. Bu bağ, bu əlaqə iki ölkənin dərin tarixi, mədəni və dini əlaqələrinə söykənir. Təbii ki, bu əlaqə bizim ölkələrin tarixə dayanan əlaqəsi olaraq xalqlarımızı bir-birinə birləşdirir. Bu əlaqə qəlblərdədir, qəlblərdən gəlir və sarsılmazdır. İki ölkə arasındakı əlaqə heç nədən asılı olmayaraq xələl görməyəcək və sarsılmayacaq. Bu əlaqələr gündən günə daha da artacaq və daha da möhkəmlənəcək. Azərbaycan Respublikasının cənab prezidenti ilə görüşümdə bildirmişdim ki, regionda digər təmaslar çərçivəsində bizim ikitərəfli görüşlərimizdə hər zaman iqtisadi-ticari və siyasi-mədəni sahələrdə əlaqələrin daha da inkişaf etdirilməsinin vacibliyini vurgulamışıq. Xüsusilə də təhlükəsizlik və müdafiə sahəsində də iki ölkə arasında əlaqələr artırılmalıdır. Bizim siyasi iradəmiz də bu yöndədir ki, əlaqələr daha da çoxalsın. Şükürlər olsun ki, iki ölkə arasında əlaqələrdə çox böyük potensial mövcuddur. İran İslam Respublikasının siyasi iradəsi, eyni zamanda ali dini rəhbərin iradəsi nəticəsində əlaqələrdə inkişaf çox olub. Təbii ki, bizə qoyulan sanksiyalar nəticəsində inkişafımızı ləngitməyə çalışdılar. Amma bacarmadılar. Biz gənclərimizin sayəsində, onların elm və texnologiya sahəsində gördükləri işlər nəticəsində böyük inkişafa nail olmuşuq. Bildiyimiz kimi, bizim İran xalqı elm və texnologiya sahəsində çox güclü inkişaf etmiş ölkə yaratmışdı. Bununla bağlı mən cənab prezident İlham Əliyevə bildirdim ki, İran İslam Respublikasının Azərbaycan Respublikası ilə əlaqələri inkişaf etdirmək üçün heç bir maneə yoxdur. Bizim əlaqələrimiz bütün sahələrdə ən yüksək səviyyədə olmalıdır. Bu bənd İran İslam Respublikasının mühəndislik sahəsindəki bacarığını göstərir. Bu, əslində bizim mühəndislərin bacarıqları, eyni zamanda İran İslam Respublikasının sahib olduğu texnologiyanın daha bir göstəricisidir. Təbii ki, bizim mühəndislərin çalışqanlığı və savadı nəticəsində bu, İranı bəndlərin tikintisi sahəsində dünyanın ən əsas 4 ölkəsindən birinə çevirmişdir. Bu, həmçinin İranın qonşu ölkələrlə, xüsusilə də Azərbaycanla həmin sahədə və digər sahələrdə əlaqələrinin inkişafına səbəb olur. Eyni zamanda, Qarabağda əməkdaşlıqla bağlı önəmlidir. Fürsətdən istifadə edərək Azərbaycanlı dostlarımızı da təbrik edirik ki, ölkənin suverenliyini və ərazi bütövlüyünü bərpa etmişlər. Biz Qarabağın Azərbaycanın ərazisi olduğunu səlis formada, tam açıq şəkildə bildirən ilk ölkələrdən biri olmuşuq. Bu bölgədə, Qarabağda dirçəliş proqramı əsasında əməkdaşlığımızı hər zaman göstərməyə hazır olduğumuzu bir daha bildirmək istəyirəm.
در جهت آبادی منطقه استفاده بشه. ما این کریدور عرس یا جاده بسیار راهبردی و اساسی که در کلاله و آقبند Kəlalə Ağbənd bölgəsində 140 kilometr uzunluğunda dəmir yolu və avtomobil yolunun üzərində tikilən körpülər də strateji layihələrdir. Bu layihəni biz çox sürətlə davam etdiririk. Buraya gələrkən mən oraya baş çəkdim. Orada 6 istiqamətdə işlər çox intensiv şəkildə davam etdirilir. Mən əməkdaşlarıma və Şəhərsalma Nazirinə də təkidlə tapşırdım ki, biz bu layihəni vaxtından əvvəl 36 aydan da tez bitirib istismara verməliyik. Çünki bu, iki ölkə arasındakı əlaqələrdə çox önəmli bir dəhlizdir. Düşünürük ki, bu bizim üçün çox önəmlidir. Biz təkcə iki ölkə arasındakı əlaqələrin inkişaf etməsini deyil, eyni zamanda bölgədə və bölgəmizdən kənarda, beynəlxalq qurumlarda, o cümlədən Şanxay Əməkdaşlıq Təşkilatında əməkdaşlığımızın daha da güclənməsini istəyirik. Təbii ki, biz çox istərdik beynəlxalq təşkilatlarda əməkdaşlığı dərinləşdirək və bəzi xüsusi məsələlərdə, bura Fələstin məsələsi də daxildir, həmrəylik göstərək. Biz Azərbaycan və İran xalqlarının Fələstin xalqını və Qəzza əhalisini daim dəstəkləməkdə tərəddüd etmir, siyonist rejimə nifrət bəstəliklərinə şübhə etmirik. Əminik ki, İslam ölkələri arasında, İslam dünyasındakı problemlərin həlli yolunda əməkdaşlıq şübhəsiz çox böyük önəm kəsb edir. İki ölkə arasındakı əlaqələr regional əməkdaşlığa çevrilməli və təbii ki, beynəlxalq təşkilatlarda da davam etdirilməlidir. Mən son olaraq bildirmək istəyirəm ki, ola bilər iki ölkə arasındakı əlaqələrin inkişafı bəzi güclərin xoşuna gəlməsin. Amma əsas olan bizim maraqlarımızdır və iki ölkə arasındakı əlaqələr bizim üçün çox önəmlidir. Energetika, nəqliyyat, mədəniyyət, iqtisadiyyat, ticarət sahələrində əlaqələr ölkələrimizin xalqlarının mənafeyinə xidmət etməlidir. Bizim üçün ən vacib məsələ ölkələrimizin maraqlarıdır. Düşmənlər nə Azərbaycanın, nə də İranın inkişafını görmək istəmirlər. Düşünürük ki, Azərbaycanın inkişafı bizim də inkişafımızdır. İki ölkə arasındakı sərhəddə təhlükəsizliyə təhdid yaradan hər hansı məsələ bizim üçün də təhlükə yarada bilər. Biz çalışırıq ki, sərhədləri ümid sərhədinə çevirək. Çalışırıq ki, sərhədlər bizim üçün narahatlıq yaratmasın. Sərhəd bizim üçün fürsət və ümid yaratmalıdır. Biz çalışırıq ki, sərhədləri fürsətə çevirək. Xüsusilə də sərhədyanı bölgələrin vətəndaşları üçün iqtisadiyyat və ticarət sahələrində inkişaf baxımından ümidə çevirmək istəyirik. Allahın izni ilə İmam Rıza xatirinə, biz bugün iki böyük bəndin, Xudafərin və Qız Qalası bəndlərinin istismarı üçün bura toplaşmışıq. Düşünürəm ki, Allah bizə kömək edər və vətəndaşlarımız bundan yararlanar. Eyni zamanda əməkdaşlığımız və dostluğumuz bundan sonra daha da güclənər.
Cənab Əliyev ilə bu görüş iki ölkə arasında sıfır nöqtəsində, sərhəddə keçirilir. Burada hörmətli nazirlərimiz, İran İslam Respublikasının Ali Dini rəhbərinin nümayəndəsi, həmçinin sərhədyanı rayonların valiləri də iştirak edirlər. Bugün onlara səmimi qəlbdən təşəkkür edirəm. Bu layihəni gerçəkləşdirdiklərinə və bugünkü tədbiri təşkil etdiklərinə görə onlara təşəkkür etmək istəyirəm. Çox sağ olun.